Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bugün Xırdalanda belə bir 2 otaqlı, tam təmirli həyət və çəkib təqdim eləməyə gəlmişik. Hal-hazırda evimizin həyətindəyik, bura evimizin həyətidir, belə bir həyəti var. Burada yerləşir evimizin sanitar qovşağı, aksesuarlar quraşdırılıb. Tam təmirli evdir, qaz, su, işıq, çəkilik, yaşayışa tam hazır vəziyyətdədir. Bura evimizin mətbəxidir. Burada solda yerləşir evimizin otaqlarından biri. Bura yataq otağı kimi nəzərdə tutulub. Səliqəli evdir, münasib qiymətə satılır. Təmiri də normaldır. Qazı, su, işığı daimidir. Burası isə evimizin qonaq otağıdır. Yerləşdiyi yer Xırdalanda Avropa qapıları fabrikin yaxınlığında yerləşir. 119 nömrəli marşrut evimizin yaxınlığından keçir. Qiyməti 26.500 manatdır. Real müştəriyə endirim olmayacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağ olun da qalın.